Bu yay ABŞ əsgərlərinin Əfqanıstandan çıxarılması sözdə bitməyən müharibəyə son qoyacaq. Eyni zamanda Amerika xüsusi əməliyyat qüvvələri üçün qızıl bir dövrün sona çatması olacaq. Kanal 13 Axaraz'a istinadən xəbər verir ki, bu barədə John Hopkins Universitetinin professoru Hal Brunson Bloomberg'də dərc olunan məqaləsində qeyd olunub. Xüsusi təyinatların Əfqanıstanda inanılmaz bir iş bacardığını vurgulayan Brunch, onların tam olarak siyasetçilerin istediği neticeni elde ettiğini bildirir. Terörizmle mübarizə heç yerə getmir. Afrika ve yaxın şərqin sert bölgelerinde hala çok tehlikeli iş olacak. Ancak ABŞ tehlikesizliği için esas problem, müharibə tehlikesi devamlı olarak mövcud olsa da, ekseriyyeti qeyri-hərbi yollarla mübarizə aparan diğer büyük güclərlə rəqabətdir. Bu sebepten xüsusi təyinatlılar öz köklərinə qayıtmalı olacaqlar. Bugün onların görə biləcəyi çox şey var. Düşmənlərin tədricən gücləndikləri Afrika kimi bölgələrdə ABŞ hökumətinin gözü və qulağı ola bilərlər. Əgər Moskva hücum qərarı verərsə, Skandinaviya və ya Baltika ölkələrində yaxud Ukraynada Rusiyaya qarşı uzun və qanlı partizan müharibəsini hazırlamağa köbək edə bilərlər. Qeyd edək ki, xüsusi əməliyyat komandanlığının büdcəsi 2001-ci ildən 2017-ci ilə qədər 3 dəfə artırılıb, şəxsi heyət isə 43.000-dən 70.000-ə çatdırılıb. Bu təxminən ABŞ ordusunun 5% edir.